Onda gerek yaxınımız olsun axı. Ay sağ ol, mən bunu demək istəyirəm ki, mənimsədir, sözləri özün fikirləşdir. Görürsən ki, nəsə düz yatmır dilimə, elə dəyişdir, rahatdır. Yaxınlarımız barədə cəhbədən bir xəbər gözləyirik. Okay. O da qorxusu ilə yaşayırıq. Yəni ki, mən biraz teksti dəqiq demirəm. Nə qədər imkan var, ara versən, ara verəndə sən düşün növbəti fikirlərini, topla özündə o fikri. Fikirləşdin və dedin, yəni ki, o aradan söhbət gedir, daxili aradan, yəni ki, внутренний aradan. Buyur, hazır. Aha, yoxdur. Buyurun. Ağır vaxta düşdü bizim bu filmi çəkməyimiz. Hamının bir qulağı telefondadır. Yaxınlarımız barədə cəbhədən bəd xəbər almaq qorxusu ilə yaşayırıq. Rəsmi məlumat sorağındayıq hamımız. Təzə nə xəbər var cəbhədən? Kəmal, aha. Hər ki cəbhədən sözünü, hər ki cəbhədən sözündə elədin eyni şeydir. Cəbhədən, hər ikisində elədin eyni şeydir. Mən onu demək istəyirəm ki, nisxəcəşi, vasxəcəşi, nisxəcəşi tonları yığışdır qətiyən. Qaldırma, cəbhədən, yox, cəbhədən. Yaxınlarımız barədə cəbhədən bəd xəbər almaq qorxusu ilə yaşayırıq. Yaşayanlar. Yaxşı. Təzə nə xəbər var cəbhədən? Yaxşı. Və maksimal dərəcədə spokoyunuz, rahatçılıq elə. Necədir vəziyyət? Belə günlərdir. Başa düşsən, bütavoya, okay. Amma daxilində. Yaxşı. Və içində danışırsan, buyurun. Ağır vaxta düşdü bizim bu filmi çəkməyimiz. Hamının bir qulağı Thank you.